Köçüb gedəcəyəm Praqaya, əl əvəzi hamı başını yelləyəcək arxamca. Heyf sözü feildir vağzallarda. Köçüb gedəcəyəm Praqaya, içi dolu çex qızının yanına. Qadının içinə bir şəhər, qadının içinə bir şəhər, heç olmasa bir küçə, heç olmasa bir tin, heç olmasa bir məhəllə, heç olmasa bir ev, heç olmasa bir otaq, heç olmasa bir kişi, heç olmasa bir uşaq, heç olmasa bir odun belə sığmırsa, soba dibində yatmaq gözəldir qar yağan axşamlarda. Heyif sözü feildir vağzallarda. Köçüb gedəcəyəm Praqaya, yol özü də bir vətəndir. Bəlkə də o şəhərdə də vətəni çox sevən quşun yuvası öz tükündəndir.